Afganistanın Kunar əyalətində Taliban administrasiyası ilə Pakistan sərhəd qüvvələri arasında münaqişə baş verib. Afgan mətbuatı münaqişənin miqyası ilə bağlı hələlik rəsmi açıqlama verməsə də, qarşıdurmanın başa çatdığını yazıb. Qeyd edək ki, hər iki ölkə arasında sərhəd mübahisələrinə görə vaxtaşdı münaqişələr yaranır. Hər iki ölkənin səlahiyyətli orqanlarının müdaxiləsi ilə gərginlik azaldılır.